Dumanlı dağların başında durdum. Dumandan üstümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Əli, qalx! Hərəkətə başla! Cənab əsgər! Cənab əsgərlər! Nəhayət ki, 30 il həsrətində olduğumuz Qarabağ torpaqlarının işğaldan azad olunması üçün Cənab Ali Başqomandan döyüş əmrini verdi. Döyüşə hazır ol, gir əsgər! Sola, dön! Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik! Nədən ki, gedəcəyik! Böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Mən həmişə fəxr edirəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam.